Özümü tanıyandan şəkil çəkirəm. Gördüyüm, düşündüyüm hər şeyi kağıza, kəfana köçürmək mənim üçün danışmaqdan həmişə asan olur. Dünyanı anam kimi təsəvvür eləmişəm. Arzularımı şəhərim kimi. Zaman keçdikcə rəsimlərim kimi arzularım da dəyişir. Yeni rənglərə boyan və bu yeni çalarlar arzularımdan rəsimlərimə olur. Atam Mirzə Həsən dövrünün ziyalıları arasında hörmət qazanmış ədib olduğundan evimiz yazıçılar, şairlər, rəssamlar üçün həmişə açıq idi. Görkəmli rəssamlardan ilk dəfə mənim rəsimlərimlə yaxın qohumumuz Əbdülxalıq və qonşumuz Əzim Əzimzadə maraqlandı. Elə Əbdülxalıq da mənə rəssam olmağı məsləhət gördü. Mən Əli bəyi tanıyıram cavandırdan. O vaxt uşaq kimi baxırdım onlara. Əli bəyi ilə biraz mən çox belə xoşum gəldi ondan. Deyik, mənim yox, bütün sürfi xoşu gəldi ondan. Əli bəyi çox istiqanlı adamdır. O vaxtdan indiyə həcən istiqanı da qalır. Əli bəyin belə çox gözəl xasiyyətləri var. Özünə çəkir insanı. Misal üçün, mən o vaxt, nətər deyim, mən onların evində, nətər öz qardaşlarıyım, mən də onların biriydim. Ailəsi mənə çox böyük hörmət edirdi. Biraz Əlbəy dəcəl uşaq idi. Əlbəy də biraz dəcəllik vardı. Atası mənə bir gün dedi ki, sənə bu Əlbəyi sənə tapşırıram. Həm o, həm müəllimi olasan gərək, həm də qardaşı olasan. Elə də oldu. Əlbəy ilə mənim dostluğum başladı o vaxtdan. Mənim müəllim oğlu Böyük Mirzə Zadə. Çox yaxşı rəssam, yaxşı da adam. Dərs deyim mənə. Tələbəsi olmuşam mən Böyük oğlu. Böyük qardaşım Ağa Vahab İkinci Dünya Müharibəsində ağır yaralanıb geri qayıtdı. İndi dünya müharibəsi deyirik. O vaxt bizim üçün böyük vətən müharibəsi idi. Qardaşım Özbəyin 18 yaşı təzə tamam olmuşdu, cəbhəyə apardılar. Sonra
onun Brest yaxınlığında itkin düşməsi xəbərini aldıq. Mənim onda 15 yaşım vardı. Evdən gizlin qaçıb müharibəyə getmək istədim. Qaçdım da. Amma tapıb məni evə qaytardılar. Nə fikir istəyirsən bizdən? Göndər getsin hamısını. Sənə nə var? Evində hamısı yeyik. Özünüz bilirsiniz, üçü birdən gedib bizim evdən fronta. Qalanlar gözlərini tikiblər mənə. Mən onlara necə deyim gözləyim? Nə başa düşürdüm? Yaxşı. Təklifin nədir? Bilmirəm. Allah Elbəyin canını sağ eləsin. Biz hamımız ondan işləyən, onu tanıyan, onun qohum əqrəbəsi olan insanlar hamımız onu çox istəyirik. Bunun əsas xüsusiyyəti, onun əsas keyfiyyəti mi deyim, nədir? Mənə elə gəlir ki, onun əsas keyfiyyəti məhəbbətdir. O, özü qədər, məsələn, insanpərvər, insanları sevən, onlara yaxşılıq arzu eləyən, insan nadir hallarda tapılar. Mən bunu məsuliyyətlə deyirəm, bu nümunəvi bir şəxsdir. Hələ uşaqlıqdan kinoya böyük həvəsim vardı. Məktəbdən qaçıb səhər seanslarına gedirdim. Bir dənə də olsun təzə film qaçırmazdım. Elə buna görə də sonralar özümə ilk sənət müəllimlərindən biri saydığım Əzim Əzimzadənin adını daşıyan rəssamlıq məktəbini bitirib Moskvaya Ümumi İttifaq Dövlət Kinematografiya İnstitutuna getməyə qərar verdim. O vaxtlar ailəmizin güzəranı çətin idi. Özbəydən sonra atam cəmi bircə il yaşadı. Anam, mən, üç qardaşım və iki bacımın dolanışığının bütün yükü Ağa Vahabla anamın çiyinlərində idi. Anam qızıllarını satıb hamımızı oxutdurdu. Müharibədən sonra Moskvada yaşamaq asan deyildi. Amma mən tez alışdım. Mənlə eyni dövrdə təhsil alan tələbə yoldaşlarımın çoxu sonralar tanınmış kino sənətkarı oldular. Slava Tixinov mənə tələbələrin ürəyi adı qoymuşdu. Qriqori Şeqal, Fyodor Bogorodski, Yuri Pimenov, Aleksandr Dixtiyar kimi görkəmli rəssamlardan dərs aldım və vətənə qayıtdım. Hər bir yavaş-yavaş çox böyük bir rəssam oldu. Moskvada kino institutunu qutardı, əla qiymətlə. Çox da yaxşı, gözəl gəldi burada kinoda, yaxşı işlədi. Yaxşı da göstərmişdi özünü. Ancaq Əli bəyi çəkirdi jibus. Jibus, rəy sənəti. Elə də oldu ki, axırda Əli bəy həm rəy sənətini yaxşı bilirdi, həm də kino sənətini yaxşı bilirdi. Balam üçün alma saxlamışam, al. Nənə qurban olsun sənə, al balam. Ay, mənim qəşəyim nənə. Tənə başladılar. Ağıllı balamdır mənim ağıllı balam. Xatirinə dəymə. Nənə, axşam kinoya gedəcəyəm, istəyirsən sənə də aparım. Nə deyirsən, ayıqıl, mən kinoya gedənəm, hə? Orada qucaqlaşırlar, öpüşürlər. Mən namaz qılan arfada. Bəs dünən televizora baxırdın, orada nəyin illər? Az danışa. Moskvadan qayıdandan sonra Azərbaycan filmdə işləməyə başladım. Həyatımı bağladığım doğma kinostudiyamda işlədiyim uzun illər ərzində 30-a qədər filmdə çalışdım. Böyük həvəslə, ilhamla çalışdım. Çünki artıq həyatımda rəsimlərimə xüsusi ahəng gətirən ilham pərisi vardı.
varlığı ilə nəfəs aldığım sevincim. Əslində, laf gənc yaşlarımdan həyatımda idi. Onu körpəliyindən tanıyırdım. O, mənim əmim, yazıcı Mikail Rızaquluzadənin qızı idi. İlk dəfə onu görəndə, mənim 17 yaşım vardı, onunsa 2. Yanıma çağırdım. Körpə addımları ilə qaçıb qucağıma gəldi. Mən də qucaqladım və bir daha ömrüm boyu buraxmadım. Əlibeydə olan yoldaşa, xanımına məhəbbəti heç bir ağlıma gəlmir mənə bir adamda olsun. Onun qadınını nə qədər istəyər, həddindən artıq. Bu qədər bir-birinə məhəbbət çəkən ağlam kəsir. Unudulmaz Sevinç xanım, onun həyat yoldaşı, düşünürəm ki, onun üçün yəqin ki, yaradıcılıqda birinci stimul olub, birinci təkan olub, birinci səbəbi olub onun istedadlı və belə parlaq bir sənətkar olduğunun birinci stimulu rəhmətlik Sevinç xanım olub. Çünki məhəbbət məhəbbətə qovuşdu və bundan da belə bir parlaq, nadir bir nəticə alındı. Cildə, o zamanki Sovet mədəniyyətinin Sergey Gerasimov, Konstantin Simov, Grigori Kozintsev, Sergey Mikhalkov kimi nəhəngləri ilə birlikdə Meksikaya getdi. Yol boyu yüzlərlə rəsim və etüd çəkdi və bununla da Sergey Gerasimovu yaman heyrətləndirdi. Meksika heyrətamiz ölkədir. Biz Arezzo'nun, Riviera'nın möhtəşəm freskaları ilə bərabər gözəl insan və böyük rəssam David Alfaro Siqueiros'la da tanış olduq. Sonralar bu böyük rəssam xanımı Angelica ilə Bakıda mənim qonağım oldu. Meksikadan çox böyük təəssüratla qayıtdım. Düz bir il sonra Moskvada mənim Meksikada adlı ilk fərdi sərgim açıldı. Əgər həyatımda müəyyən insanlar hansısa bir dönüş yaradıblarsa, onlardan da biri Elber Zakulyev olub. Mən 60-cı illərdə rəssamlıq məktəbində oxuyurdum, Əzim Əncimzadə adına. Üçüncü kursun ikinci semestrində bizə rəngkarlıqdan Elber Zakulyev dərs deyirdi. Və ondan sonra mən başa düşdüm ki, ümumiyyətlə, rəngkarlıq nə demək şeydir. Ümumiyyətlə, mənim gələcəkdə rəssam kimi puxtələşməyim Əlbeydən başladı. Sonralar artıq mən kinostudiyada işlədim, multiplikasiya çəxində işləyirdim. Biz onda iki film eləmişdik və Ağnağa Axındov rəhmətlik o fitnə filminə başladı. Əlbər Zakulyev, deməli, quruluşçu rəssam idi o filmdə. Mən də onun həm assistenti idim, həm dekorator idim. Fitnə filmini onun təsviri ideyası miniatüradan götürdü Əlbeyonda. Əsərin əsas multiplikasiya kitabı çıxanda yeganə fitnə filminin illüstrasiyası Əlbeyin eskizləri düşmüşdür.
Səyahəti çox sevirəm. Rəssam üçün bu çox vacibdir. Bir neçə il ərzində Meksika, Amerika Birləşmiş Ştatları, Çin, Yaponiya, İspaniya, İtaliya, Fransa, Almaniya, Lüksemburg, Rumıniya, Çexoslovakiya, Macaristan, Hindistan, Nepal, Türkiyə, Suriya, Yəmən, Küveyt, Yordaniya və başqa ölkələri görmək mənə nəsib olur. Yer kürəsinin demək olar bütün qitələrini gəzmişəm. Təəssüratlarımı rəsimlərimə köçürmüşəm. Mən Əlbər Zakuliyevi 80-ci ilin əvvəllərindən tanıyıram. Yenicə studiyaya gəlmişdim. Bir balaca mənə fikir verdiyidən sonra mənə dəvət elədi. Məlik Məmməd filmi, nağıl film çəkilirdi. Dəvət elədi onunla bərabər bu filmdə quruluşçu rəssam işləməyə və bununla mənim rəssamlıqda, kino rəssamlığında birinci işim oldu Əlbəylə və bundan sonra biz 10 il ərzində bir yerdə əməkdaşlıq eləmişik kino rəssamı kimi. Qismətimdən razıyam. Həyatımda arzuladığım hər şeyi yaşamışam. Düzdür, mənim üçün ayrılmış bu ömürdə qüssə, kədər də olub. Amma xoşbaxt çağlarımın xatirəsi kədərli günlərdə də mənə təsəlli verir. Ömür yolunu ömrümün mənası hesab elədiyim, mənə iki evlad bəxş etmiş, sevinçsiz başa vuracaq. Amma ətrafa baxdıqca, bütün həyatımı bağladığım xalqımın məni qiymətləndirdiyini görüb, özümlə hələ fəxr edirəm. Həyatım boyu arzularımı rəsimlərimə köçürmüşəm. Səndən sonra hər şeyin bitdiyini düşünürəm. Həyatım belə oynur. Çağır bey, getdiysən. Öylə ayrıldıq ki, səninlə gül. Bir də ayrılıqdan ayrı düşmərik. Ah, bu son hicranın. Amma sənin hərarətini balaca sevincdən, Mikaildən, Elbəydən duyuram. Həyatsa davam edir, arzular bitmir, tükənmir, yeni arzular yeni rəsimlərə çevrilir. Arzuları da ki, rəsimlərdən yaxşı heç nə təsvir edə bilir.